alça, sarı şirin alçadır. Ama göyemle calağ olduğuna göre çok güzel, dadlı kompotu çıxır. Şimdi tam yetişmiş kırmızılarını yığırıq. Alçaları yuyuruq ve arsüzende biraz saxlayırıq ki suyu tam süzülsün. Balonları təmiz yuduqdan sonra qaynar suyla sterilize edirik. Yəni içərisinə qaynar su töküb, yaxalayıb boşaldırıq. Balonlara meyvə doldururuq. Gördüyünüz kimi mən bir kasa alça tökürəm hər balona. Göyəmi də eyniylə bu qayda ilə hazırlayırıq. Bir xanım izləyici yazıb soruşmuşdu ki, iynə ilə deşib balona atmaq lazımdır. Xeyr, lazım deyil. Alça da qabığı nazik olduğuna görə elə isti dəyən kimi partlayır. Göyəmi də alçanı da eyni bu üsulla kompot bağlayırıq. Və hər balona bir kasa meyvə və 2 stəkan şəkər tozu əlavə edirəm. Və təqribən gördüyünüz kimi 350-400 qram belə deyək meyvədir. Yəni çəki ilə də belə hesablamaq olar. 1 kilogram meyvədən 3 balon kompot bağlanır. Balona 2 stəkan şəkər tozu əlavə edirik. Və eyni ilə şüşə butulkalarda da kompot bağlamaq olur. Şüşə butulkaya meyvə yığıb üzərinə 1 stəkan şəkər tozu tökülür. Balona qaynar su doldurub ağzını dəmir qapaqla bağlayırıq. Qaynar su tökdükdən sonra gördüyünüz kimi içərisindən hava qabarcıqları çıxır. Biraz fırladırıq. İçərisindəki hava çıxsın deyə. Balonların ağzını bağladıqdan sonra altına bir yun ədyal salıb üstünü də örtürük. Və demək olar ki, bir iki gün bu adyalın içərisində saxlayıram və sonra qaranlıq, sərin bir yerə yığıb qışa saxlayırıq. Bugünlük bu qədər. Hazırlayan hər kəsə nuş olsun. Sağ-salamat işlədəsiz. Videonu bəyəndinizsə like edin. Kanalı izləməyi unutmayın. Sağ olun.